Oktyabrın 26-sında Gülüstan Sarayında Yeni Azərbaycan Partiyasının təşkilatçılığı ilə Yaşıl Dünya naminə, Həmrəli ilinə həsr edilmiş Ümumrespublika Nə, Harda, Nə Zaman intellektual oyununun final mərhələsini mükafatlandırma mərasimi keçirilib. Əvvəlcə tədbirdə müasir müstəqil Azərbaycan dövlətinin banisi, xalqımızın ümummilli lideri Heydər Əliyevin, Azərbaycanın ərazi bütövlüyü və suverenliyi uğrunda canlarını qurban vermiş şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Sonra Azərbaycan Respublikasının dövlət himni səsləndirilib. YAP Gənclər Birliyinin sədri Bəxtiyar İslamov nə, harda, nə zaman intellektual oyununun nəticələri barədə hesabat verib. O bildirib ki, bu il Yaşıl Dünya naminə həmrəli ili ilə əlaqədar təşkil olunan yarışın əsas məqsədi silsilə tədbirlərin əhatə dairəsinin genişləndirilməsi, o cümlədən YAP üzvü və bitərəf gənclər arasında şəbəkələşmənin dərinləşdirilməsi, ekologiya və bioloji müxtəliflik haqqında gənclərin bilik səviyyəsinin artırılması, eyni zamanda gənclərin intellektual inkişafının və komanda ruhu işləmək bacarıqlarının təşviqidir. Tədbirdə çıxış edən YAP sədrinin müavini, mərkəzi aparatın rəhbəri Tahir Budağov bildirib ki, çox əsrlik dövlətçilik tarixinin ən şanlı və şərəfli dövrünü yaşayan qalib Azərbaycan qazandığı möhtəşəm uğurlar və yaratdığı yeni reallıqlarla bugün dünyanın diqqət mərkəzindədir. Ekologiya və Təbii Sərvətlər Nazirinin müavini Vüqar Kərimov isə çıxışında bildirib ki, bugün Azərbaycan sürətli inkişaf dövrünü yaşayır və bu da yaradıcı və intellektual gənclər üçün öz təşəbbüslərini reallaşdırmaqda yeni imkanlar yaradır. Bundan sonra 1, 2, 3-cü yerləri tutmuş Nəsimi, Gəncə və Yasamal komandalarının oyunçuları müvafiq diplomlar, medallar və xatirə hədiyələri ilə qalib komanda isə əlavə olaraq kubokla təltif olunub. 3-cü yerin qalibi Yasamal komandasını YAP Təftiş Komissiyasının sədri, Milli Məclisin deputatı Sevinç Hüseynova, 2-ci yerin qalibi Gəncə komandasını YAP Veteranlar Şurasının sədri, partiyanın idarə heyətinin üzvü Arif Rəhimzadə, 1-ci yerin qalibi Nəsimi komandasını isə YAP sədrinin müavini Mərkəzi Aparatın rəhbəri Tahir Budağov təltif edib. Tədbir Yeni Azərbaycan Partiyasının himninin səsləndirilməsi ilə başa çatıb.